Məktəblərin açılmasına bir aydan artıq vaxt qalıb. Valideynləri maraqlandıran əsas məsələlərdən biri də 2023-2024-cü tədris ilində övladlarının hansı məktəbli forması ilə təhsil ocaqlarına gedəcəyidir. Məlumat üçün bildirək ki, Muxtar Üsküvim təhsil məktəbləri uzun illərdir ki, vahid geyim formasından istifadə edir. 2023-2024-cü tədris ilində də Muxtar Üsküvim təhsil məktəblərində şagirdlər əvvəlki illərdə istifadə etdiyi geyim formasına istifadə edə biləcəklər. Bununla yanaşı Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2022-ci il tarixli, 17 mart tarixli dövlət ümumi təhsil müəssisələrində təhsil alanların geyim formasının təsvirinin təsdiq edilməsi haqqında qərarına əsasən ümumi təhsil məktəblərində 4 cür geyim forması təsdiq olunmuşdur. Muxtar Üsküvim ümumi təhsil məktəblərinin pedaqoji şurasının qərarına uyğun olaraq valideynlər övladları üçün həmin geyim formalarından da istifadə edə bilərlər. Lakin bu məcburi deyil, valideynlər öz arzusu ilə həmin geyim formalarından ala bilərlər. 24-25-ci tədris ilində isə həmin geyim formalarının alınması və istifadəsi məcburi olacaq. Bəs yeni formaları necə əldə etmək olar? Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Təhsil və İqtisadiyyat Nazirlikləri, Şəhər və Rayon İcra Hakimiyyətləri ilə birgə keçirilən ənənəvi məktəbli yarmarkaları bu ildə davam etdiriləcək. Yarmarkalarda məktəbli ləvazimatları və formaların satışı həyata keçiriləcək. Sevgili Mustafazadə, Namiq Abbasov, NTV Xəbər.